onun ömrü 42 yaşında vətən üçün əbədi olaraq dayandı. Millərlə belə vətən oğlu ana vətənimiz öz ərazi bütövlüyünə qovuşsun deyə şəhidlik ucalığına qovuşdu. Şəhid baş leytinant Ramin Bayramov 8 oktyabr 1979-cu ildə Cəlilabad rayonunun Alar kəndində anadan olub. 1986-1996-cı illərdə Alar kənd 2 saylı məktəbində təhsil almışdır. 1996-cı il Bakı Dövlət Universitetinin Şərqşünaslıq Fakültəsinə qəbul olmuşdur. 2000-ci ildə ali təhsilini əla qiymətlərlə başa vurduqdan sonra 3 ay hərbi təlim məşq keçərək leytinant rütbəsi almışdır. Ramin Bayramov 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsində hərbi səfərbərlik zamanı könüllü iştirak etmişdir. Baş leytinant idi, bölük komandiri idi, 87 əskəri vardı, hər gün cəbhədən əlaqə saxlayırdı, sağlıq, salamatçılığı, bunun döyüş yolu Füzuli, Cəbrail, Zəngilan, Qubadlı olub. Qubadlıda ağır döyüşlərdə qəhrəmancasına şəhid olub. Allah Taaladan komandirimizə rəhmət diləyir, onların ruhu qarşısında, yatdığı torpaq qarşısında baş əyirik. Azərbaycan xalqına başsağlığı arzu edirik. Onların, Allah onlara səbir versin, Allah bütün şahid ailələrinə səbir versin. Allah ona gəni-gəni rəhmət eləsin. Biz onunla fəxr edirik. Mən onunla fəxr edirəm ki, o mənim kürəkənimdir. Ey bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam, doğma vətənimsən, ayrılar mı könül canan Azərbaycan, Azərbaycan. Ali Baş Komandan Prezident İlham Əliyevin fərmanı ilə şəhid baş leytinant Ramin Bayramov döyüş tapşırığını yerinə yetirərkən göstərdiyi qəhrəmanlığa görə ölümündən sonra vətən uğrunda Cəbrailin azad olunmasına görə medalları ilə təltif edilib. Qeyd edək ki, şəhid Ramin Bayramov ailəli idi. 3 övladı var. Cəmilə Nəsirqızı, İlqar Mustafayev, Ayşə Məmmədli, Dünya TV.